Quba rayonunun Qamqam kəndində iki körpələr qəbirstanlığı var. Qubanın Qamqam kəndində yerləşən bu qəbirstanlıqda yalnız körpə ikən vəfat edən uşaqlar dəfn edilir. Bu qəbirstanlıqlardan biri kəndin Bədunlar məntəqəsində, digəri isə qədim Qamqam kəndində yerləşir. Bədunlar məntəqəsində yerləşən qəbirstanlıqda yerli sakinlərin sözlərinə görə yerli əhali bura inanc yeri kimi də baxırlar. Belə ki, burada körpə uşaqlara çilə düşərkən həmin körpəni bura gətirib adına qurban kəsərək üstündəki çiləni götürürlər. Həmçinin buraya uzun müddət ailə qurmuş cütlüklər niyyət edirlər ki, övladları olsun. Burada hətta qəbirlərin üst-üstə düşdüyünü deyirlər. Ulu babalarımızın dediyinə görə bu ərazidə 40-ı çıxmamış uşaqların dəfni bu həmin bu ərazidə yerləşir. Hansı yerə baxsaz qəbir üstə deyir. Digər qəbirstanlıq isə Qamqam kəndinin qədimi yerində yerləşir. Hansı ki Qamqam toponimi bu yerin adı ilə yaranıb. Bu qədim yaşayış məskəninin adı hətta Dədə Qorqud dastanındakı Bamsı Beyrəyin boyunda çəkilir. Bu da onu deməyə əsas verir ki, bu yaşayış məskəninin yaşı çox qədimdir. Buranın tarixi hətta eramızdan əvvəlki 7-ci əsrə gedib çıxır. Çünki bu köhnə qazma yerində bir də Quba-Qana kənd yolu çəkilən zaman buradan çıxan arxeoloji qazıntılarının nəticələri göstərir ki, buranın tarixi çox qədimdir. Bir neçə il bundan qabaq mənim özümün və övladım, qız övladım dünyasını dəyişdi. Çox körpə idi, 40 illik bir körpə idi. Dünyasını dəyişdi. Də bu yaxında burada dəfn eləmişik. Yəni ondan sonra mən axı yəni ki mən şahid olmamışam ki burada dəfn mərasimləri keçirilsin. Bura Quba rayonu Qamqam kəndi ərazisində yerləşən körpə uşaqlarının dəfn olunduğu iki qəbirstanlıqdan birinin yerləşdiyi yerdir. Burada yalnız körpə uşaqlar, 40-ı çıxmamış uşaqlar dəfn olunub. Həmin uşaqların bura dəfn olunması xatirinə yerli əhalidə belə inanc var ki, körpə uşaqları yeni dünyaya gəlmiş uşaqlara çillə 40 düşmüş olarsa, bura gəlib müəyyən ayinləri yerinə yetirirlər və həmin uşaqların üzərindən çillələr götürülür. Həmçinin uzun müddət övladları olmayan ailələr də gəlir burada müəyyən ayinləri yerinə yetirirlər ki, onların övladları olsun. Aydın Adıgözəlov, Qurban Vidadi oğlu bu gün informasiya proqramı üçün.